Axırıncı problemdə sıfırlar məndə yarandı. Çörək ağacı olan 2000 manatlıq fotoaparatı sınandan sonra Şəmsi Məhərrəmov rəsmi işsiz sayılır. Ancaq ruhdan düşməyib, Dövlət Məşğulluq Xidmətinin yeni başladığı özünü maliyyələşdirmə proqramına qoşulub. Burada da dərslərdə iştirak elədim, cinlərdən də biznes planı haqqında nəsə bir şey öyrənim, nəsə bir sənət öyrənim. Yəni də indi 4000-imizə maliyyə ayrılırlar ki, nədən də öz biznesimizi yenidən başlayaq. Bu səhvləri yol verməyib bir daha. Məsəl üçün, amortizasiya eləmək lazımdır, onu eləməmişdim. Fotoaparat xarab oldu, işsiz qaldım. Şəmsi Məhərrəmovun biznes planı bəyənilsə, hökumət ona fotoaparat və lazımı avadanlıqlar alıb verəcək. Dövlət büdcəsindən işsiz kimi qeydiyyata düşənləri kiçik biznesə cəlb etmək üçün 6 milyon manat ayrılıb. Bakının Yasamal Məşğulluq İdarəsində işsiz kimi qeydiyyatda olanların bəziləri 2 aylıq təlimdən sonra Şəmsi Məhərrəmov kimi Bakı Regional Məşğulluq Mərkəzində öz biznes layihəsini müdafiə etməyə gəliblər. Bakı sakini Famil Təhməzov reklamçıdır. Uzun müddət bu sahədə çalışıb. Manatın dəyərsizləşməsi işini axsadınca o bu proqrama üst tutub. Mənə lazım olan avadanlıqlar, hansı ki mənim indiyə qədər o avadanlıqlarım olmuyor. Bu avadanlıqları istəyirəm hökumətdən yardım olaraq alım. Biznes layihəsi bəyənilənlərin adı ictimaiyyətə bildiriləcək. Artıq bir neçə rayonda biznes planı bəyənildiyi üçün işə başlayanlar da var. Dövlət Məşğulluq Xidmətinin məlumatına görə, məsələn, Laçın rayonundan 12 köçkünə heyvan alınıb verilib. Biznesinə başlasın deyə yardım alanlara bir il ərzində nəzarət olunacaq. Bizneslərinə başlamasalar, verilənlər əllərindən alınacaq. Özünü maliyyələşdirmə layihəsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin ilk təşəbbüsü deyil. İqtisadçı Qalib Toğrul xatırladır ki, hələ bir neçə il əvvəl özünə dəstək layihəsi həyata keçirildi, ancaq uğursuz oldu. O ailələr yoxsulluqdan çıxa bilmədi, çünki biznesə davam etmək üçün onların əlavə maddi vəsait ehtiyacları vardı. Əgər yenə də biz o insanlara 1000 manat, 2000 manat, 3000 manat verəcəksə o ailələrə və təzədən davamı olmayacaqsa bunun heç bir mənası yoxdur. Onlar nə yoxsulluqdan çıxa biləcəklər, nə də hər hansı bir özləri üçün iş qurub, öz yaşayışını təmin edə biləcəklər. Fotoaparata sındığından çörəyini itirən Şəmsi Məhərrəmov video foto işi ilə sosial şəbəkələr üzərindən pul qazanmağın yollarını da bilir. Biznesini genişləndirmək üçün planları çoxdur. Hələlik isə ona çörək ağacı, fotoaparat lazımdır.